Azərbaycanın Bolqarıstandakı səfirliyinin təşəbbüsü ilə Sofiyada Avropa Komissiyasının Bolqarıstandakı nümayəndəliyinin Avropa Evi zalında Azərbaycan muzeyləri, muzeylər mədəni turizm cəlbedici obyektləri mövzusunda konfrans keçirilib. Konfrans Azərbaycan Mədəniyyət və Turizm Nazirliyi və Bolqarıstan Mədəniyyət Nazirliyinin himayəsi altında Bolqarıstanın 199 mədəniyyət fondu ilə tərəfdaşlıq çərçivəsində təşkil olunub. Tədbirdə çıxış edən Azərbaycanın Bolqarıstandakı səfiri Nərgiz Qurbanova muzeylərin xalqımızın maddi və mənəvi xəzinəsini təmsil və ölkəmizin yaxın və uzaq keçmişini canlı şəkildə təcəssüm etdirdiyini bildirdi. Ölkəmizdə 250-dən çox dövlət və özəl muzeyin olduğunu vurğulayan səfir Azərbaycan Tarix Muzeyi, Nizami Gəncəvi adına Ədəbiyyat Muzeyi, Milli İncəsənət Muzeyi, Qala Açıq Səma Altında Arxeoloji Etnografik Muzeyi, dünyada ilk olan Azərbaycan Xalça Muzeyi, Guinness Rekordlar kitabına daxil edilən Miniatür Kitablar Muzeyi və digərlərinin adlarını sadalayıb. Konfrans iştirakçılarına Azərbaycan Xalça və Musiqi Mədəniyyəti Dövlət Muzeyləri barədə məlumat verən səfir dünyada ilk xalça muzeyinin 1967-ci ildə Bakıda yaradıldığını, xalçaçılıq sənətinin Azərbaycanda qədim tarixə və güclü ənənələrə malik olduğunu, dünyaca məşhur Azərbaycan xalçalarının 2010-cu ildə UNESCO-nun qeyri-maddi mədəni irs üzrə reprezentativ siyahısına daxil edildiyini bildirdi. Avropa Parlamentinin Bolqarıstandakı informasiya bürosunun rəhbəri Teodor Stoichev muzeylər mövzusunda konfransın təşkilinin təqdirə layiq hal olduğunu dedi. Bolqarıstan Mədəniyyət Nazirliyinin Beynəlxalq və Regional Fəaliyyətlər Departamentinin direktoru Ventsislav Velov Mədəniyyət naziri Boyl Banovun tədbir iştirakçılarına müraciətini çatdırdı. Azərbaycan Xalça Muzeyinin direktoru Şirin Məlikova rəhbərlik etdiyi muzeyin tarixi barədə məlumat verərək muzeyin dünyada xalçaçılıq sayəsində ilk ixtisaslaşmış muzey olduğunu bildirdi. Azərbaycan Musiqi Mədəniyyəti Dövlət Muzeyinin direktoru Alla Bayramova rəhbərlik etdiyi muzeyin yaradılması tarixi keçdiyi inkişaf yolu barədə məruzə etdi. Xəyalə Məmmədova, İqbal Hacıyev, Hümbət Məmmədov, Azərtac, Safiya.